24 dəqiqə vaxtımız var. Biznes platformanızda gündəm son günlərin ən aktual mövzusudur. İqtisadi islahatların effektivliyinə hesablanmış struktur və kadr islahatları. Bununla yanaşı açıqlanan Doing Business 2020 hesabatından da danışacaq. Burada Azərbaycan top islahatçı 20 ölkə siyahısında yer alıb. Qonağımız isə bu sahədə aparılan işlərin mərkəzində dayanan qurumun, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlıdır. Vüsal müəllim, salam, hər vaxtınız xeyir, xoş gördük sizi Ayır 24-ün efirində. Xoş gəlmiş. Vüsal müəllim, Azərbaycanda ciddi struktur və kadr islahatları həyata keçirilir. Yeni model idarə etmə göründüyü qədərlə müasir çağırışlara cavab vermə istiqamətində qurulub. Ümumiyyətlə, necə düşünürsünüz? Azərbaycan çevik idarə etməyə hazırdırmı? Çünki dövlət başçısı bu sahədə çox güclü iradə ortaya qoyub. Sizcə yeni kadrlar, yeni tələbləri qüsursuz yerinə yetirə biləcəklərmi? Əslində qalsa Azərbaycanda çevik idarə etmə var. Və çevik idarə etmə ilə bağlı mən qlobal rəqabətlik hesabatından bəzi iqtibasları sizə təqdim etmək istəyirəm. Qlobal rəqabətlik hesabatının sonuncu göstəricisinə görə Azərbaycan hökuməti dəyişikliklərə çevik reaksiya vermək subindikatoru üzrə dünyanın 140 hökumətinin arasında deməli 5-ci yerdə gedir. Eyni zamanda Azərbaycan hökumətinin strateji baxışı dünyanın 140 hökumətinin arasında 10-cu yerdədir. Azərbaycan hökuməti dayanıqlı siyasətin yürüdülməsi nöqteyi nəzərindən də dünyanın 140 ölkəsinin arasında 11-ci yerdə gedir. Və gördüyünüz kimi, hökumətin indiki halda kifayət qədər çevik strukturu formalaşmışdır. Sadəcə, zaman bir nöqtədə dayanmır. Hər şey inkişaf edir. Cəmiyyətin, iqtisadiyyatın tələbləri, dövlət başçısının tələbləri dəyişir və bu nöqtəyi nəzərdən də hökumət hər dövrün yeni tələbinə uyğunlaşmalıdır. Və indiki halda cənab prezidentin apardığı struktur islahatları onun məhz keçən il inaqurasiya mərasimində etdiyi çıxışla birbaşa bağlıdır. Çünki məhz həmin çıxışda cənab prezident struktur və kadr islahatlarının Azərbaycanda aparılan ümumi iqtisadi islahatlar prosesinin tərkib hissəsi olaraq qiymətləndirmişdir və belə bir vəd vermişdir. Və indiki halda Azərbaycanda aparılan bax, bu struktur islahatları mən düşünürəm ki, bu nöqtəyi nəzərdən qiymətləndirilməlidir. Xüsusən də ki, bu həftə ərzində bildiyiniz kimi İqtisadiyyat Nazirliyinin strukturu, Vergilər Nazirliyi, Əmlak Məsələləri Dövlət Komitəsi, Antinsar və İstehlak Bazarlarının Nəzarət Agentliyinin hesabına daha da genişləndirildi. Və bu genişləndirilmədən sonra artıq mərkəzləşdirilmiş və daha yaxşı çevik bir strukturun formalaşması biz şahid olur İqtisadiyyat Nazirliyinin fonunda və bu hansı zərurətdən irəli gəldi. Birinci onu deyim ki, hal-hazırda dünyada çox nadir hallarda rast gəlinir ki, vergi toplayan orqan Vergilər Nazirliyi adlansın. Yəni bu Vergilər Nazirliyi təcrübəsi çox az rast gəlinən bir təcrübədir, bəlkə də indiki halda rast gəlinməyən bir təcrübədir. Və bu baxımdan cənab prezidentin atdığı addım bir qlobal çağırışa cavab idi. Çünki vergilər toplayan qurum, məsələn, qonşu Gürcüstanda bu Maliyyə Nazirliyinin tərkibində gəlirlər departamentinin funksiyasıdır. Və yaxud da ki, Koreyanın nümunəsini deyə bilərəm ki, Milli Vergi Administrasiyası fəaliyyət göstərir. Polşada da eyni qaydada, Çexiyanın nümunəsini mən sizə deyə bilərəm. Və bütün hallarda gördüyünüz kimi, Vergilər Nazirliyi, daha doğrusu vergi toplayan qurum, ya Maliyyə Nazirliyinin, ya da ki, İqtisadiyyat Nazirliyinin tərkibində bir fəaliyyət göstərir. Azərbaycanda da artıq buna cavab verildi və buna zərurət ardından gəlir çevik idarə etmə nöqtəyi nəzərindən. Çünki cənab prezident İqtisadiyyat Nazirliyini qəbul edəndə də onun da qarşısına belə bir tələb qoymuşdu ki, İqtisadiyyat Nazirliyi daha çox ölkədə rəqabət mühitinin təmin olunması, sahibkarlığın müdafiəsi, haqsız rəqabətin aradan qaldırılması istiqamətində çalışmalı. Biznes mühitinin yaxşılaşdırılması. Vergi toplayan qurum istər-istəməz fiskal bir qurumdur. Yəni, o daha çox dövlət büdcəsinin gəlirlərini fikirləşir. Və dövlət büdcəsinin gəlirlərini fikirləşəndə istər-istəməz sahibkarın
belə deyək ki, maraqlarından bir toquşma yaranır. Və indiki halda vergi xidmətinin də İqtisadiyyat Nazirliyinin tərkibində fəaliyyət göstərməsi o deməkdir ki, vergi xidməti təkcə vergi toplamaq barədə fikirləşməyəcək. Eyni zamanda sahibkarlığın stimullaşdırılması barədə fikirləşəcək. Və bax bu çox vacib bir struktur maraq toquşması ilə ki, cənab prezident bunu aradan qaldırdı. Yəni təsəvvür edin ki, bundan əvvəl aparılan islahatlar da deyək ki, vergi dərəcələrinin aşağı salınması. Bilirsiniz ki, sadələşmiş sistem üzrə vergi 2 dəfə aşağı salındı. Sosial sığorta üzrə vergi 22%-dən sahibkarlar üçün 15% endirildi. Eyni zamanda qeyri-neft, qeyri-dövlət sektorunda gəlir vergisi 8000 manata qədər 0%-dən tutuldu. Amma vergi dərəcələrinin azalması nəyə gətirib çıxardı? Cənab prezident də qeyd elədi. Bu il ərzində, təkcə bu il ərzində vergi daxil olmaları plandan kənar 350 milyon manat artıb. Təsəvvür edin, vergi dərəcələri aşağı düşür, vergi bazasının artması hesabına vergi daxil olmaları artır. Çünki biz artıq bu fonda həm gizli iqtisadiyyatla, həm korrupsiyayla ciddi şəkildə mübarizə aparırıq. Əmlak Məsələləri Komitəsinin də İqtisadiyyat Nazirinin tərkibində verilməsi mənimlə gəlir ki, çevik idarə etmə nöqtəyi nəzərindən çox düzgün bir addım idi və çünki Əmlak Məsələləri Komitəsi də başqa dövlətlərdə bir çox hallarda mərkəzi icra hakimiyyəti kimi yox, hansısa mərkəzi icra hakimiyyətinin bir alt xidməti kimi fəaliyyət göstərir. İndiki halda bu İqtisadiyyat Nazirliyinin tərkibində əmlak məsələləri üzrə xidmətin yaradılması özü də bir irəli atılmış addımdır. Çünki əmlak məsələləri daha çox dövlətin balansında olan əmlakın idarə edilməsindən söhbət gedir ki, burada iri müəssisələrdən tutmuş, iri dövlət müəssisələrindən tutmuş, xırda dövlət əmlaklarına qədər müxtəlif məsələlər əhatə olunur, müxtəlif obyektlər əhatə olunur və bugün Azərbaycanda iri dövlət müəssisələrində korporativ standartların tətbiq edilməsi nöqtəyi nəzərindən bu səlahiyyətin İqtisadiyyat Nazirliyində olması daha uyğundur. Və nəzərə alanda ki, iri dövlət müəssisələri həm də rəqabətlə bağlı müəyyən narahatlıqlar yaradır. Çünki bunlar təbii insanlardır. Və indi iki halda İqtisadiyyat Nazirliyi buna imkan verməyəcək. Çünki iri dövlət müəssisələri rəqabətlə bağlı təbii insan kimi hansısa bir narahatçılıq yaradacaqsa, İqtisadiyyat Nazirliyi məhz cənab prezidentin tapşırığına uyğun olaraq sahibkarın, biznesin marağını əsas götürəcək. Və gördüyünüz kimi, bu hər iki komitənin, Vergilər Nazirinin və deməli, Əmlak Məsələləri Komitəsinin birləşdirilməsi çevik idarə etmə nöqtəyi nəzərindən çox düzgün bir addımdır. Üstəlik də antinsar və istehlakçıların hüquqlarının müdafiəsinin də bura əlavə olması, artıq bu rəqabət mühitinin yaradılması, daha da inkişaf etdirilməsi, biznes mühitinin yaxşılaşması nöqtəyi nəzərindən irəliyə atılmış addımdır. Bəli, mən hesab edirəm ki, İqtisadiyyat Nazirliyinin strukturunun genişlənməsi fonunda biz çevik idarə etmənin daha da yaxşılaşmasının şahidi olacaq. Bu, irəliyə doğru atılmış bir addımdır. Bütövlükdə bu, Nazirlər Kabinetinin tərkibində deməli, nazirliklərin sayının artıq 18-dən 17-yə inməsi deməkdir. Komitələrin sayı deməli, 8-dən 7-yə inir və bu, daha az resursla daha yaxşı nəticə əldə etmək üçün çevik idarə etmədən istifadə etməklə yanaşma bir mexanizmidir və mən düşünürəm ki, bu öz müsbət nəticəsini verəcəkdir. Hüsam əm, Azərbaycan iqtisadiyyatının dayanıqlı inkişafında qeyri-neft sektoru prioritetdir və dəfələrlə də cənab prezident bu məsələni diqqətdə saxlayır və qeyd edir ki, son çıxışlarında da onu qeyd etdi ki, qeyri-neft sektorunda xarici investorların, investisiyaların sayı istənilən dərəcədə deyil. Sizcə hansı addımlar atılmalıdır ki, xarici investorları ölkənin neft sektoruna yox, məhz qeyri-neft sektoruna yönəldək? Əvvəla onu deyim ki, cənab prezident də bunu dəfələrlə qeyd edib. Azərbaycan indiyə qədər 270 milyard ABŞ dollarından çox investisiya cəlb etmişdi ki, bu da hər nəfərə düşən investisiya həcminə görə Azərbaycanın regional lider olduğunu göstərir və hətta cənab prezidentin müəyyənləşdirdiyi kurs nəticəsində böhrandan sonra, yəni 2016-cı ildəki iqtisadiyyatın gerilənməsindən sonra strateji yol xəritələrinin və digər mühüm dövlət proqramlarının tətbiqi nəticəsində qeyri-neft sektoru deməli, sərmayə cəlbəciliyini artırır. Məsələn, 2018-ci ildə qeyri-neft sektorunda əsas kapitala yönəldilmiş vəsait 22% artıb. Bu ilin ilk 9 ay ərzində mən sizə deyə bilərəm ki, 8,9%-lik artım var. Qeyri-neft sənayesində isə 10%-dən artıq əsas kapitala ötən ilin dövründə müqayisədə daha çox vəsait yatırılmışdır. Amma gördüyünüz kimi, cənab prezident bu rəqəmlərdən də razı deyil. Cənab prezident daha yüksək həddə artımı
tələb edir. Və cənab prezidentin yanaşmasında bir məsələ də var ki, biz daha çox dövlət investisiyalarına yox, özəl investisiyalara deməli söykənməliyik. Və indiki halda mən düşünürəm ki, nələr edilməlidir? Əlbəttə, ilk növbədə biznes mühiti ilə bağlı islahatların davam etdirilməsi cənab prezident tərəfindən irəliyə sürülmüş strateji bir vəzifədir və cənab prezident bu istiqamətdə artıq həm doing business indikatorları üzrə, qlobal rəqabətliyinin indikatorları üzrə biznes mühitinin yaxşılaşdırılmasını həyata keçirir və bütün bu indikatorlar üzrə Azərbaycanın vəziyyəti getdikcə yaxşılaşır. Amma eyni zamanda cənab prezident bir neçə vacib islahat istiqamətlərini müəyyənləşdirib. Onlardan biri rəqabət məcəlləsinin qəbuludur. Yaxın vaxtlarda biz rəqabət məcəlləsinin qəbulunun şahidi olacağıq və bu Azərbaycanda rəqabət mühiti ilə bağlı daha həm institusional, həm təşkilati, hüquqi, iqtisadi nöqteyi nəzərindən mükəmməl yanaşmanı təmin edəcəkdir. İkinci istiqamət məhkəmə hüquq islahatlarıdır. Çünki ədalət mühakiməsinin keyfiyyətinin, səmərəliliyinin artırılması qarşıda duran vacib bir məsələdir. Cənab prezident bu il aprel ayının 3-də məhkəmə hüquq islahatlarının əsas istiqamətlərindən bağlı çox konseptual bir fərman imzalanmışdır. Burada hakimlərin müstəqilliyinin artırılması, vəkillik institutunun gücləndirilməsi, ekspertiza məsələlərinin hətta özəl sektorun cəlbinlə həyata keçirilməsi, mediasiya institutunun gücləndirilməsi və digər bu kimi çox konseptual məsələlər, o cümlədən elektron məhkəmənin yaradılması, məhkəmənin maddi texniki bazasının gücləndirilməsi kimi çox vacib bir məsələlər həm Ədliyyə Nazirliyinə, həm Ali Məhkəməyə tapşırılmışdı və vəkillər kollegiyasına tövsiyə olunmuşdu. Və mən düşünürəm ki, bu istiqamətdə biz ciddi bir irəliləyişin şahidi olacağıq. Və qalan islahatlardakı ümumi şəkildə, yəni ki, deyək ki, icbari tibbi sığortanın gələn il tətbiqinin genişləndirilməsi bu ölkədə, deyək ki, biznes mühitinə özünün müsbət bir təsirini göstərə bilər. Eyni zamanda investisiya fəaliyyəti haqqında yeni qanunun qəbulunu cənab prezident tapşırıb. Yəqin ki, bu qanunu da biz yaxın vaxtlarda qəbul edəcəyik. Bu artıq investisiya haqqında deməli qanun, belə deyək ki, sərmayə cəlbinlə bağlı yeni yanaşmanı ortaya qoyacaq. Bax, bütün bunlar biznes mühitinlə bağlı olan məsələlərdir. Bunun alqoritmə görə bundan sonraki mərhələ, buna sektor skan deyirlər. Yəni, Azərbaycan iqtisadiyyatının belə deyək ki, ayrı-ayrı sektorlarının skan edilməsi və iqtisadiyyatın ayrı-ayrı sektorlarının rəqabət qabiliyyətinin üzə çıxarılması məsələsidir. Bunu Azərbaycan hökuməti Dünya Bankı ilə birlikdə həyata keçirdir. Müxtəlif bizim bu sənəki post-nev dövrü üçün əsas artım nöqtələrinin müəyyənləşdirilməsi və bu hansı sektorlardır? Burada deyək ki, neft-kimya sektoru, kənd təsərrüfatı, turizm, informasiya, kommunikasiya texnologiyaları, metal emalı və s. bu kimi sahələr öz əksini tapmışdı. Bundan sonraki alqoritmə görə mərhələ artıq benchmarkingdir, yəni sektorların benchmarkingi. Məsələn, mən sizə sadaladığım sahələr yeri gəlmişkən, Qazaxıstanda da iqtisadiyyatın əsas prioritetləri sayılır. Və deməli, regional biz bu sektorları bir benchmarking etməliyik və çünki investor görməlidir ki, deyək ki, Qazaxıstanda deyil, Azərbaycanda neft-kimya kompleksinin inkişaf etdirilməsi onun üçün hansı mənfəətləri, hansı gələcək gəlirləri, perspektivləri vəd edir. Və bir də ki, vacib məsələ bundan sonra dövlət təşəbbüsləridir. Ki, yəni ki, dövlət müxtəlif təşəbbüslərlə, deyək ki, indiki halda Azərbaycanda sənaye məhəllələri, sənaye parkları, texnoparklar, aqroparklar, investisiya təşviqi sənədi, vergi güzəştləri, startaplarla bağlı verilmiş güzəştlər və s. bu kimi deməli, təşəbbüslərlə xarici investoru cəlb etməlidir. Və belə olduğu təqdirdə bizim deməli, bütün bax, bu alqoritm həyata keçirildikdə bizim deməli, üç dənə yanaşmamız meydana çıxacaq. Biz idxalın əvəzlənməsi, ixrac yönümlülük və qlobal dəyər zəncirlərinə qoşulma ilə bağlı bir qərar qəbul edirik. Və yaxud da ki, bunların kombinasiyasından ibarət bir qərar qəbul edirik. Və mən düşünürəm ki, cənab prezidentin rəhbərliyi ilə bu alqoritm çox uğurla icra olunur və ona görə də təsadüfi deyil ki, Azərbaycan daha çox sərmayə cəlb edir. Amma yenə qeyd edirəm ki, bu cənab prezidenti indiki halda qane etmir və
yeni hükümətin qarşısında, yeni baş nazirin qarşısında qoyulan əsas vəzifə ondan ibarətdir ki, ölkəyə daha çox xarici sərmayə, özdə qeyri-neft sektorundan cəlb edilməlidir. Özdə Azərbaycanın post-neft dövrü üçün əsas driverlərinə, artım nöqtələrinə, iqtisadiyyatın artım nöqtələrinə sərmayə cəlb edilməlidir ki, burada rəqabət qabiliyyətli deməli, sahələr inkişaf etsin. Son mənim, Doing Business ilə bağlı danışdınız. Yeri gəlmişkən Doing Business 2020 hesabatı açıqlandı və Azərbaycan 34-cü mövqədə qərarlaşıb. Sizcə bu hansı meyarlara görə aparıldı nəticələr və Azərbaycanla bağlı göstəricilərdə hansı parametrlərə görə təhlil olundu? Doing Business bu il açıqlananda deməli, ən vacib məqam ondan ibarət idi ki, Azərbaycan yenidən top 20 islahatçının sırasındadır. Yəni, çox nadir hallarda olur ki, bir ölkə iki dəfə dalbadal top islahatçı ölkə sırasına düşür. Məsələn, mən sizə deyim ki, ilk 25 yerdə olan ölkələr sırasında yalnız Azərbaycan top 20 islahatçının sırasındadır. Çünki Doing Business-in metodologiyası belə qurulub ki, biz etalona yaxınlaşdıqca, yəni birinci yerə yaxınlaşdıqca, finişə yaxınlaşdıqca top islahatçı olmaq da çətinləşir. Çünki siz bütün sahələrdə islahat aparırsınız və onda necə ola bilər ki, siz yenidən belə deyək ki, yəni islahatçı olasınız. Amma buna baxmayaraq, cənab prezidentin müəyyənləşdirdiyi kurs Azərbaycanı yenidən top islahatçı etdi. Və bir neçə sahə üzrə hətta biz dünya üzrə rekord müəyyənləşdirdik. Məsələn, Azərbaycan bugün kreditlərin əl çatanlığı indikator üzrə dünyada birincidir. Yəni, 190 ölkə arasında. 190 ölkə arasında birincidir. Yəni, bizdən öndə yoxdur. Artıq biz kreditlərə əl çatarlıqla bağlı bir standartı müəyyənləşdirdik. Çünki Azərbaycanda daşınan əmlakın yüklü reyestrini cənab prezident yaratdı. Özəl kredit büroları təşkil olundu. Kredit zəmanət fondu yaradıldı və digər hüquqi prosedurlar qəbul edildi, həyata keçirildi, uğurla həyata keçirildi və biz indi dünyada birinci yerdəyik. Əmlakın qeydiyyatı sahəsində islahatlar bu ildə deməli, Doing Business tərəfindən nəzərə alınmışdı. Eyni zamanda digər sahələrdə də bizim islahatlarımız nəzərə alınmışdı. Bəzi islahatlar isə mən sizə açığını deyim ki, bu il nəzərə alınmadı və bunun da özünün səbəbi var. Məsələn, biz deyək ki, tikintidə bildiyiniz kimi bir pəncərədən onlayn sistemə keçdik və buna görə prosedurların sayı 18-dən 7-yə qədər indirilmişdi. Gün 116-dan 38 günə qədər indirilmişdi. Xərc, deyək ki, tikinti icazələrindən bağlı 4 dəfə azalmışdı. Elektrikə çıxışla bağlı biz prosedurların sayı 7-dən 2-yə indirdik. Gün 41-dən 20-yə azaldıldı. Eyni zamanda biznesə başlamada biz yalnız bir prosedurla yarım saatin ərzində biznesə başlamanı təmin etdik. Əmlakın qeydiyyatında onlayn sistem tətbiq olundu və s. Amma məsələ ondadır ki, bu islahatların deməli, bu il qəbul edilməməsinin bir səbəbi də o ildir ki, islahatlar çox sürətlə gedir və belə sürətlə gedəndə bəli, yəni qanun dəyişib, implementasiya olub, normal hər şey qaydasında sadəcə sahibkarlardan bu islahatın nəticələrindən istifadə etməsi, yararlanması üçün vaxt çox məhdud idi. Yəni, onlar kifayət qədər vaxtı olmadı. Çünki Doing Business adətən 2018-ci ilin may ayından 2019-cu ilin may ayına qədər ki dövrdəki islahatları qeydə alır. Və bu yəni, müddətdə nə mümkün isə biz onu elədik. Amma sadəcə sahibkarlar ki, hələ ki bu sistemlərdən, xüsusən də ki bu non-stop shoplardan tam istifadə edə bilmir, onlayn müraciət sistemlərindən tam istifadə edə bilməyib və yaxud da məlumatlığı o səviyyədə olmayıb. Çünki vaxt məhdud idi. Və biz düşünürük ki, bu gələn il mütləq nəzərə alınacaqdır. Çünki artıq bu sistemlər tam funksionaldır, fəaliyyət göstərir. Və hətta mən sizə deyim ki, may ayında yox, deyək ki, avqust, sentyabr, oktyabr nəzərə alsaydılar, yəqin ki, biz bu islahatları keçirdəcəkdik. Yəni, bu islahatlar Doing Business tərəfindən qəbul ediləcəkdir. Amma bütün hallarda Doing Business Azərbaycanın bugün 34-cü olması və belə deyək ki, dünyanın top 20 islahatçının arasında olması onu göstərir ki, ölkədə islahatlarla bağlı məsələyə çox ciddi bir yanaşma var. Və biz ötən həftə Beynəlxalq Valyuta Fondu və Dünya Bankının illik toplantısında Azərbaycanda iqtisadi islahatları təqdim edəndə bir daha şahid olduq ki, nə qədər böyük maraq var Azərbaycanda iqtisadi islahatları. Çünki mən sizə deyim ki, dünyanın 190 ölkəsinin
Çox nadir hallarda olur ki, hansınasa orada aparılan islahatlara Dünya Bankı və Beynəlxalq Valyuta Fondunun illik toplantısında yer ayrılır. Bu Azərbaycan bu şərəfə nail oldu. Çünki cənab prezidentin müəyyənləşdirdiyi kursun özü düzgündür. Azərbaycanda aparılan islahatlara 2020-ci ildə qlobal iqtisadiyyatda gözlənilən risklərə qarşı həm də hökumətin hazırlığı kimi dəyərləndirə bilərikmi? Əlbəttə, bu təkcə 2020-ci ildə yox, ondan sonraki müddətdə də həm qlobal, həm də ki yerli risklərə qarşı hökumətin hazırlığıdır. Çünki mən sizə müsahibənin əvvəlində də dedim ki, Azərbaycan hökumətinin gələcəyə baxışı və eyni zamanda dəyişikliklərə çevik reaksiyası və deməli, iqtisadi siyasət kursunun dayanıqlığı nöqteyi nəzərindən dünyanın ilk onluğundadır. Və bunu biz yox, Davos İqtisadi Forumu deyir. Və bu nöqteyi nəzərdən mən düşünürəm ki, istər dövlət büdcəsi nöqteyi nəzərdən götürəndə, istər maliyyə kredit, istər real sektora yönəlik siyasət, tədiyə balansına yönəlmiş siyasət nöqteyi nəzərdən hökumət kifayət qədər ehtiyatlı, sortalanmış bir siyasət yürüdür. Və indiki halda belə deyək ki, yenilənmiş komanda, yenilənmiş struktur daha çevik şəkildə reaksiya imkan verəcək. Çünki Nazirlər Kabinetinin məsələn orta yaş həddini mən sizə deyə bilərəm ki, əvvəlki illərdə bu adətən 60 yaşın üzərində olurdu. Son dəyişikliklərdən sonra artıq biz bunu 50 yaşa qədər endirə bilmişik. Yəni yeni gənc kadrlar və peşəkar kadrlar dövlətə bağlı, vətənpərvər, hər hansı bir xarici təsirə məruz qalmayan kadrlarımız indi yüksək dövlət postlarında yerləşdirilib ki, onlar məhz cənab prezidentin müəyyənləşdirdiyi yeni struktura uyğun olaraq, daha çevik struktura uyğun olaraq daha uyğun siyasət aparmağa imkanları çatır. Və mən düşünürəm ki, bax, Azərbaycan hökumətinin bu belə deyək ki, çevik strukturu Dünya Bankının, Beynəlxalq Valyuta Fondunun və başqa beynəlxalq təşkilatların müəyyənləşdirdiyi yaxşı idarə etmə və açıq hökumət prinsiplərinə tamamilə uyğundur. Bu prinsiplər isə çeviklik, mobillik, şəffaflıq, hesabatlıq və daha çox vətəndaşın, sahibkarın marağından çıxış edərək siyasət yürüdülməsini özündə ehtiva edir və mən düşünürəm ki, indiki halda hökumətin bax belə yenilənməsi, istər kadr, istərsə də ki, struktur nöqteyi nəzərindən bizi təhdidlərə, çağırışlara, perspektivlərə daha hazırlı edir. Vüsal müəllim, vaxtımız az qalıb və sonuncu sualımı da təqdim edim. Prezident İlham Əliyev çıxışlarında ölkədə iş qurmaq istəyən adamların fəaliyyətinə maneələr yaratmaqla bağlı yəni çox sərt xəbərdarlıq elədi, hətta bunun qarşısının alınması üçün yeni sərt tələblər qoydu. Sizcə bu istiqamətdə atılan addımları necə xarakterizə etmək olar, daha doğrusu atılacaq addımları? Əlbəttə, cənab prezident bu xəbərdarlığı etməklə həm də iki istiqaməti müəyyənləşdirdi. Birinci istiqamət müəyyənləşdirildi ki, artıq hüquq mühafizə orqanlarına müvafiq tapşırıqlar verilib və biznesin işinə, sahibkarların işinə mani olan məmurlar qanunun bütün sərtliyi ilə cəzalandırılacaqlar. Və bunu hüquq mühafizə orqanları cənab prezidentin tapşırığı olaraq həyata keçirəcəklər. İkinci istiqamət əlbəttə cənab prezidentin daimi olaraq apardığı kadr islahatlarıdır ki, onlar kadr islahatlarının belə deyək ki, dırnaqarası qurbanlarına çevirə bilərlər. Çünki əgər işin öhdəsindən gəlinməyəcəksə, əksinə sahibkarlığın inkişafına mani olacaqsa, bu kadrlar öz vəzifələrini itirəcəklər. Üçüncü vacib məsələ ondan ibarət idi ki, cənab prezident xatırlayırsınızsa, təkcə mərkəzi icra hakimiyyəti qurumlarını deyil və həm də yerli icra hakimiyyəti qurumlarını da bu barədə bir xəbərdarlıq etdi və bu artıq o deməkdir ki, istər struktur, istərsə də ki, kadr islahatları nöqteyi nəzərindən yerli icra hakimiyyəti orqanları da cənab prezidentin bu xəbərdarlığını nəzərə alaraq öz siyasətlərini qurmalıdırlar. Çox sağ olun, Vüsal müəllim. Bizə ayrılan vaxt sona çatdı. Təşəkkür edirəm. Vaxtınızı müsahibəyə ayırdığınız üçün minnətdaram. Sağ olun.